Saxta pullar, diqqətli olun, siz necə aldada bilərlər, saxtanı orijinaldan necə ayırt edə bilərsiniz? Əgər saxta pul versələr, bunu hara təqdim etmək lazımdır? Baxın. ...2018-ci ildə Azərbaycanda 1126 ədəd saxta pul nişanı tədavüldən çıxarılıb. 2019-cu ilin birinci rübündə isə 275 ədəd saxta əskinaz aşkarlanıb. Göründüyü kimi işbazlar dövriyyəyə saxta əskinazlar bıraxmağa cəhd edir. Bəs vətəndaşlar bunu müəyyən edə bilirmi? Müəyyən edə bilirsiniz? Yox. Bəs birdən sizə aldatsalar nə? Aldatı da. Nömrədən də, belə eləndə bilinir də. Qalaqramına, çinləm xətinə, bu vadinoy zınaqlarına, belə. Sorğudan məlum olduğu kimi əksəriyyət bu məqama ciddi yanaşmır və nəticədə saxtakarların qurbanına çevrilir. Azərbaycan Mərkəzi Milli Bankı pul nişanlarının saxtalaşdırılması ilə bağlı risklərin minimallaşdırılması tələblərini nəzərə alaraq 10 manatlıq pul nişanlarının əsas dizayn elementlərini saxlamaqla mühafizə sistemlərinin təkmilləşdirilməsini və daha mütərəqqi texnoloji elementlərin tətbiqi yolu ilə yenilənməsini həyata keçirib. Yeni əskinasları artıq 50 insanlar da rahatlıqla müəyyən edə biləcək. Yeni buraxılmış əskinasları artıq gözdən 50 insanlar da müəyyən edə bilər. Belə ki, pulun üzərində bəzi hissələrdə xüsusi qabarıq işarələr qoyulub ki, ora barmağınızı sürtməklə pulun orijinal olub-olmadığını müəyyən edə bilərsiniz. Fırıldaqçılar əsasən əskinasları skaynerlərin, rəngli printerlərin və kompüterlərin köməyi ilə düzəldirlər. Əsasən bank əməkdaşları saxta pulların nişanlarının adi və ultrabənövşə işıqlar altında görüntüsünü xüsusi cihazlarla müəyyən edə bilir. Sadə vətəndaşlar isə bu məsələdə çətinlik çəkir. Müəyyən atributlar olur ki, pulların üstündə tanınmaq üçün. Demək, bu holoqramlardır, sayrışan holoqramlar, 3D holoqramlardır, qabarıqlılıqdır pulun, üzərində olan gizli lentlərdir, infrared, infraqırmızı işıqlarda hiss olunan bank işçiləri üçün, məsəl üçün, o daha da önəmlidir. Belə bir nişanələr var ki, pulların üstündə, onunla daha da yaxşı, effektiv aydın oluna bilir. 2006-2018-ci illərdə Azərbaycanda ən çox 1 və 5 manatlıq əskinaslar saxtalaşdırılıb. Saxta 200 manatlıq pul nişanları isə hələ ki, aşkar edilməyib. Əgər pul vətəndaşın əlinə keçibsə hər bir halda o Daxili İşlər Nazirliyinin orqanlarına bu barədə məlumat verməlidir və pulun ona kimin verilməsinin də bilirsə onu bildirməlidir. Azərbaycan Respublikasının Cinayət Məcəlləsinə əsasən satış məqsədi ilə saxta pul, qiymətli dövlət kağızları və xarici valyuta, yaxud xarici valyutada istifadə olunan qiymətli kağızların hazırlanma, habelə əldə etmə və ya satma, əmlakı müsadirə olunmaqla və ya olunmamaqla 5 ildən 7 ilədək. Eyni əməllər mütəşəkkil dəstə tərəfindən və külli miqdarda törədildikdə əmlakı müsadirə olunmaqla 8 ildən 12 ilədək müddətində azadlıqdan məhrum etməklə cəzalandırılır.